payız mövsümündə Azərbaycanın ixrac potensiallı məhsullarının, xüsusilə xurma və nar məhsullarının xarici bazarlara çıxarılması məsələsi müzakirə mövzusudur. Hazırda Qida Təhlükəsizliyi Agentliyi xarici ölkələrə ixrac olunan qida məhsulları üzərində nəzarət tədbirlərini davam etdirir. Bəzi xurma və nar ixracı ilə məşğul olan sahibkarlar məhsullarının xarici bazarlara çıxarılması ilə bağlı güya problemlərin, süründürməçiliyin olduğunu iddia edirlər. Əslində isə həmin şəxslərin sənədləri qaydasında deyil. İdxal ixrac qaydaları ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinin İdxal və İxraca Nəzarət Şöbəsinin müdiri Əkbər Əliyev AYR24-də ətraflı məlumat verib. Ümumiyyətlə, mən qeyd etmək istəyirəm ki, yol kənarında yığılan maşınlara Qida Təhlükəsizliyi Agentliyinin sertifikat verilmir və yol kənarında ümumiyyətlə sertifikat vermə proseduru yoxdur. İxrac olunan məhsullara yalnız təsərrüfatlara baxış keçirildikdən sonra təsərrüfatlara fitosanitar vəziyyəti, qida təhlükəsizliyi vəziyyəti qiymətləndirildikdən sonra məhsul parsiyalı təsərrüfatlarda sertifikatlaşdırılaraq onların ixracına ixrac fitosanitar sertifikatları verilir.